Azərbaycanda bu şəxslər bir dəfəlik müavinət alacaqlar. Yeni müavinət növləri təsis edilir. Milli Məclisin bugün keçirilən iclasında müzakirəyə çıxarılan sosial müavinətlər haqqında qanuna təklif edilən dəyişikliklərdə əksini tapıb bu qərar. Layihəyə əsasən himayədar ailəyə verilmiş uşağın, o cümlədən 18 yaşındakı əlilliyi müəyyən edilmiş uşağın tərbiyə edilməsinə görə aylar himayədar ailəyə verilmiş uşaqlara mövsümü geyim alması üçün bir dəfəlik müavinət təsis edilir. Himayədar ailə verilmiş uşağın, o cümlədən 18 yaşına da kəlilliyi müəyyən edilmiş uşağın tərbiyə edilməsinə görə aylıq və himayədar ailəyə verilmiş uşaqlara mövsümü geyim alması üçün bir dəfəlik müavinətlərin təyin olunma şərtləri də müəyyənləşib. Layihəyə əsasən himayədar ailəyə verilmiş uşağın, o cümlədən 18 yaşına da kəlilliyi müəyyən edilmiş uşağın tərbiyə edilməsinə görə müavinət himayədar valideynlərlə müvafiq icra hakimiyyəti orqanlarının müəyyən etdiyi orqan qurum arasında 18-18 yaş arası uşağın, o cümlədən 18 yaşına da kəlilliyi müəyyən edilmiş uşağın himayədar ailəyə verilməsinə dair müqavilə bağlandıqda himayədar ailəyə verilmiş uşaqlara mövsümü geyim alınması üçün müavinət himayədar valideynlərə müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqan qurum arasında uşağın himayədar ailə verilməsinə dair müqavilə bağlandıqda təyin ediləcək. Eyni zamanda himayədar ailə verilmiş uşağın, o cümlədən 18 yaşına da kəlilliyi müəyyən edilmiş uşağın tərbiyə edilməsinə görə müavinət himayədar valideynlərlə müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqan qurum arasında uşağın himayədar ailə verilməsinə dair bağlanmış müqavilənin qüvvədə olduğu müddətdə müavinət təyin olunacaq. Himayədar ailəyə verilmiş uşaqlara mövsümü geyim alınması üçün müavinət himayədar valideynlərlə müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqan qurum arasında uşağın himayədar ailəyə verilməsinə dair müqavilə bağlandıqdan sonra ildə 4 dəfə mart, iyun, sentyabr və dekabr aylarında ödənilməklə həmin müqavilənin qüvvət olduğu müddətdə təyin ediləcək. Müzakirələrdən sonra qanun layihəsi səs verməyə çıxarılaraq 3-cü oxunuşda qəbul edilib. Əziz izləyicilər, dəyərli tamaşaçılar, kanalda olanlar verilişi bəyənin, paylaşın, kanala da abunə olmağı unutmayın. Əziz tamaşaçılar, elə bu arada bir xəbər gəldi. Düşmən Ağdam və Şuşadakı mövqələrimizi atəşə tutub. Mayın 30-u saat 11:55-dən saat 16:25-ədək. Ordumuzun Ağdam və Şuşa rayonları istiqamətdə yerləşən mövqələri Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisində qeyri-qanuni erməni silahlı dəstələri üzvləri tərəfindən müxtəlif çaplı atıcı silahlardan istifadə edilməklə fasilələrlə atəşə tutub. Bu barada Müdafiə Nazirliyinin rəsmi məlumatında deyilir. Azərbaycan ordusunun bölmələri tərəfindən qeyd olunan istiqamətdə adekvat cavab tədbirləri görülüb. Bundan başqa qeyri-qanuni erməni silahlı qüvvələrinin üzvləri kənd təsərrüfatı işləri adı altında ordumuzun Ağdam rayonunun Çuxur məhəllə, Füzuli rayonunun Yuxarı Veysəli, Laçın rayonunun Xırmanlar və Kəlbəcər rayonunun Mərcimək yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərinin qarşısında uzun müddətli fortifikasiya qurğularını quraşdırmağa cəhd göstəriblər. Bölmələrimiz tərəfindən görülən təxirə salınmış tədbirlər nəticəsində aparılan mühəndis işləri dərhal dayandırılıb deyə Müdafiə Nazirliyinin rəsmi xəbərində bildirilir. Əziz izləyicilər, dəyərli tamaşaçılar, kanalda olanlar verilişi, bəyəni, paylaşmağınız və müzakirələrdə iştirak etməyinizi xahiş edirik. Pensiya ilə bağlı pensiya yaş həddi 69, 70, 75 hansı yaş həddində olması ilə bağlı müzakirələr aparırıq Milli Məclisin deputatlarına sözünüz, fikirləriniz. Elə isə dostlar, yəqin ki, bilirsiniz ki, pensiya yaşı 5 il artırılır. Deputatdan ilginc açıqlamalar var. Pensiya yaşını 70 yaşa qaldırmaq doğru qərar deyil. Bunu Qaynar İnfoya açıqlamasında sosioloq Əhməd Qəşəmoğlu, Milli Məclisin deputatı Musa Quliyevin pensiya yaşının 65-dən 70 yaşa qaldırılması ilə bağlı təklifinə münasibət bildirərkən deyib, sosioloq hesab edir ki, insanları məcburi qaydada pensiya göndərmək də səhv addımdır. Azərbaycan əhalisi arasında uzun ömürlük azdır, insanlar tez dünyasını dəyişir. Qəbristanlığa gedən zaman bu aydın görünür, yuxarı yaşda olan insanlar çox azdır. Əgər bir insan 65 yaşına çatıbsa və onu pensiyaya göndərilərsə, bu yanlış addımdır. Nə pensiya yaşını qaldırmağa yol vermək, nə də yaxşı mütəxəssisi yaş sezinə görə işdən çıxartmaq olmaz. Ona görə də bizdə bu məsələ ilə bağlı fərqli model işlənməlidir. Azərbaycanda pensiya yaşına baxış fərqli olmalıdır.
Əhməd Qaşamoğlu deyir ki, Azərbaycan kiçik bir ölkə olduğundan burada hər hansı bir saha üzrə yaxşı mütəxəssisin yetişməsi asan deyil. Məsələn, alimlər, həkimlər və müəllimləri götürək, bəzən çox yaxşı bir həkimi 65 yaşında pensiya göndərirlər. Azərbaycanda savadlı kadrlar çox deyil ki, onları pensiya göndərəndə digəri onu əvəzləsin. Amma bütün hallarda insanlara 65 yaşın var, pensiyaya getməlisən demək düzgün deyil. Xarici ölkələrdə bu məsələyə baxış fərqlidir, amma bizdə də belə olmamalıdır. Biz Fransa deyilik, 65 yaşında olan mütəxəssis öz istəyilə qalıb işlərsə, ona imkan vermək lazımdır, qoy işləsin. Digər tərəfdən insanlar 65 yaşına çatanda pensiyaya getmək istəyirsə, mane olmaq lazım deyil. Azərbaycan yeni bir model hazırlamalıdır. İşləmək arzusu olan qalsın, pensiyaya çıxmaq istəyən geçsin. Amma bu modeldə harada işləməsindən və işləməməsindən asılı olmayaraq pensiya yaşını qaldırmaq olmaz. Qeyd edək ki, Milli Məclisin bugün plenar iclasında deputat Musa Quliyev pensiya yaşı ilə əlaqədar təklif verib. O bildirib ki, pensiya yaşı 65-dən 70-ə qaldırılsın. Amma digər bir deputatımız var, Tahir Kərimli. Nə üçün biz xalqın ziyanına olan qərarlar veririk deyə açıqlama verib. Azərbaycanda pensiya yaşının 65 olması heç kim tərəfindən qəbul olunmur. Bunu deputat Tahir Kərimli Milli Məclisin bugün mayın 30-da keçirilən iclasında çıxışı zamanı deyib. Ümumi baxsaq Azərbaycan MDB məkanında ən çox pensiya yaşı tətbiq edən ölkədir. Nə üçün biz xalqın ziyanına qərar qəbul edirik? Niyə xalqın ziyanına olan qərarlar veririk? Təklif edirəm ki, kişilər 62, qadınlar isə 59 yaşında pensiyaya çıxsın. 3 uşağı olan analar isə 55 yaşında pensiya almaq imkanına malik olsun. Bu məsələnin üstündə ciddi durmaq lazımdır deyə deputat Tahir Kərimli bildirib. Deputat təklif edib ki, iş stajı da 25 ildən 15 ilə çatdırılsın, endirilsin. Hazırda Azərbaycanda pensiya yaşlı kişilər üçün, daha doğrusu hazırda Azərbaycanda pensiya yaşı kişilər üçün 65, qadınlar üçün isə 1 iyula kimi 63 yaş müəyyən olunub. Qadınların pensiya yaşı 2026-cı ilə qədər 6 ayın bir qaldırılması nəzərdə tutulub deyə bildirilir. Əziz izləyicilər, dəyərli tamaşaçılar, kanalda olanlar bəyənin, paylaşın, fikirlərinizi yazın. Tamaşaçı rəyi bizim üçün önəmlidir. Siz hansı təklifləri səsləndirirsiniz? 65-63 yaş indidir və birindən sonra, iyulun birindən sonra da bilirsiniz 6 aydan bir, 2026-cı ilə qədər də 6 aydan bir qaldırılması nəzərdə tutulub. Amma 55, Tahir Kərimli deyir ki, 55 yaşında 55 və 59. 3 uşağı olan qadınlar 55 yaş təklif edir. İş stajı da 25 ildən 15 ilə endirilsin deyir. Siz nə fikirləşirsiniz? Çox xahiş edirəm, bəyənin, paylaşın və kanalda olanlar hər hansı bir dəfə bəyənmə işarəsi verin, aktivlik çoxalsın. Və bugünkü verilişimizdə biz bu mövzunu təhlil edəcəyik Sübut müəllimdən. Sübut bəy, xoş gəlmişsiniz studiyamıza. Və dostlar, bir də çox xahiş edirəm, bugünləri mövzularımı çoxdur və təhlil edəcək elə sizinlə birgə Göyçayda, nə bilim, digər Astara olsun, Lənkəran olsun, Sabirabad, ümumiyyətlə fermerlər, Quba, Xaçmaz, fermerlər od püskürür, od püskürür, qan ağlayır və bəzi fermerlər var ki, ağaclarını baltayla dibindən kəsmək istəyirlər, yandırmaq istəyirlər ki, bizə imkan vermirlər, monopolistlər, süni əngəllər var. O mövzunu da təhlil edəcək və burada mənim məsləhətlərim var o iki adamlarına. Onlar gözləyir ki, kimsə gələcək, hansısa bir kəndinin məhsulunun satılmasına köməkli edəcək. Əksinə, bu fırıldaqçılardan uzaq olmaq lazımdır. Mən bildiyim məsləhətləri isə deyəcəm. Bizim efirimizdən də istifadə edə bilərsiniz, sosial şəbəkələrdən istifadə edə bilərsiniz. Öz bazarınızı qurun və onun mən sizə həlli yollarım deyəcəm, əzləyəcəm. Sübut müəllim, bir daha xoş gəlmişsiniz. Mövzumuz çoxdur. Bəli, mövzu çoxdur, büyümlərim. Deputatlarımız bir-birindən fərqli, belə deyək, ya bunlar bu populist çıxış edirlər, demək, ictimaiyyətdə gündəmdən düşmək üçün, yaxud da nəsə bir özləri düşünür ki, maraqlı təklifdir,
cəmiyyət onu daha yaxşı qarşılasın. Amma çox təəssüf edirəm ki, biri digərin əksinədir. Biri 70 yaşa qaldırır, məsələn, Musa Qulyevin təklifi çox adınacaqlı təklifdir. Səhiyyə və demək də təhsil işçilərlə bağlı qaldırdığı təklifdir 70 yaşına qədər. Amma çox təəssüf edirəm ki, demək bizim Tahir Kərimli ona nisbətən çox fikirləşsən ki, məqbuldur. Amma o bizim sosioloqumuz çox ağırlı təklif edir ki, yəni insanları, vətəndaşları məcburi qaydada nə 65 yaşından yuxarı onları demək məcburi qaydada 70 yaşına qədər belə deyək. Pensiya həddini qaldırıb onları məcburi qaydada pensiyaya göndərmək və yaxud da 65 yaşından aşağı insanların demək cəmiyyətə faydalılığı, elmə, respublikamıza, dövlətinə faydalılığı bəzən 65 yaşından və yaxud da o göstərilən həddən yuxarı olur. Bu baxımdan da hesab edirəm ki, demək bizim sosioloqumuz, alimimiz doğrudan-doğrudan maraqlı təklif verir, düzgündür. Amma çox təəssüf ki, məsələn, bizim bu deputatlar, demək, Musa Qulyevin o təklifi məni də qanı eləmədi. Yəni, mən düşünürəm ki, o bizim cəmiyyətimizə və yaxud da elmimizə, təhsilimizə, ümumiyyətlə səhiyyəmizə fayda verməz. Necə ola bilər ki, 70 yaşında bu adam, biz həm ən yuxarı kişilərdə həddi 73 yaş hesab edirik ki, ən çox yaşayan bizdə, məsələn, ən uzun ömür 73 və ondan da istisna olaraq, məsələn, 80-90 çox az sayıda insanlar yaşayır. Bu həddi qəbul eləmək məncə yaxşı həddi, yaxşı hal deyil. Mən sonra demək, biz burada Tahir Kərimlidən, deməli Musa Qulyevdən və Razi Nurullayevdən danışsaq. Danışılır, Razidən. Razi Nurullayev demək...